Salam, hər vaxtınız xeyir olsun. ARB Nefrində Vaxt xəbərində studiyada Vüsalə Cəmal da əvvəlcə anonsları diqqətinizə çatdırım. Prezident İlham Əliyev yeni Abşeron Logistika Mərkəzinin açılışında iştirak edib. Xəzəryanı ölkələr arasında yüksək səviyyədə əməkdaşlıq, etimad və qarşılıqlı fəaliyyət mövcuddur. Dövlət başçısı belə bir şəraiti təhlükəsizliyin və sabitliyin təminatı kimi qiymətləndirib. Rusiya və Türkiyə dolların məzənnəsinin süni şəkildə bahalaşmasına qarşı adekvat cavab verəcəklər. Moskva dollardan imtina eləyir, Ankara yerli sahibkarlara səsləndi. Zaqatalada yağan güclü leysan yağışlarının törətdiyi fəsadlar aradan qaldırılır. Bakı-Sumqayıt qatarından istifadə edənlərin nəzərinə ödəniş vasitəsində yenilik. İndi isə bu və digər xəbərlər barədə daha ətraflı. Prezident İlham Əliyev Abşeron Logistika Mərkəzinin açılışında iştirak edib. Dövlət başçısı mərkəzin rəmzi açılışını bildirən lenti kəsib. Sonra Prezident İlham Əliyev Abşeron Logistika Mərkəzinin fəaliyyəti ilə tanış olub. Xəzər dənizinin hüquqi statusunun müəyyənləşdirilməsi, onun dibinin və səthinin beynəlxalq hüququn normalarına uyğun olaraq tərəflər arasında sektorlara bölünməsi prosesinin başa çatdırılmasına kömək eləyəcək. Prezident İlham Əliyev Qazaxıstanın Aktau şəhərində Xəzəryanı dövlətlərin ölkə başçılarının 5-ci zirvə toplantısında çıxışında belə deyib. Xəzəryanı dövlətlərin ölkə başçılarının 5-ci zirvə toplantısında çıxışında Prezident İlham Əliyev bildirib ki, bu sahədə Azərbaycan, Qazaxıstan və Rusiya arasında imzalanmış sazişlər böyük əhəmiyyət daşıyır. Sammitdə qəbul edilən qərarlar Xəzəryanı ölkələr arasında əməkdaşlığın bundan sonra da inkişaf etdirilməsi, Xəzər regionunda təhlükəsizliyin və sabitliyin möhkəmləndirilməsi işinə töhfəsini verəcək. Azərbaycan Xəzəryanı ölkələrin sərhəd və gömrük xidmətləri arasında əməkdaşlığın möhkəmlənməsi işinə də fəal rol oynayır deyən dövlət başçısı qaçaqmalçılıq, narkotrafik və digər qanunsuz fəaliyyətlərlə mübarizədə fəal və səmərəli iş aparıldığını xüsusi vurğulayıb. Prezident İlham Əliyev bildirib ki, ölkənin sərhəd xidməti də Xəzəryanı dövlətləri müvafiq qurumları ilə iki tərəfli və çox tərəfli formatlarda sıx əməkdaşlıq edir. Dənizdə qanunsuz fəaliyyətin profilaktikası və aradan qaldırılması üzrə birgə tədbirlər həyata keçirilir. Toplantıda Xəzər dənizinin hüquqi statusu haqqında konvensiya imzalanıb. Konvensiyanı Azərbaycan Prezidenti İlham Əliyev, Qazaxıstan Prezidenti Nursultan Nazarbayev, Rusiya Prezidenti Vladimir Putin, İran Prezidenti Həsən Ruhani və Türkmənistan Prezidenti Qurbanqulu Berdiməhəmmədov imzalayıblar. Bundan əlavə, Xəzəryanı dövlətlərin müvafiq qurumlarının rəhbərləri konvensiyadan irəli gələn digər mühüm sənədlərə də imza atıblar. Daha sonra prezidentlər mətbuata birgə bəyanatla çıxış ediblər. Prezident İlham Əliyev Xəzər dənizinin hüquqi statusu haqqında konvensiyanın imzalanmasını tarixi əhəmiyyətli sənəd kimi dəyərləndirib. Azərbaycan bu sənədin hazırlanmasının bütün mərhələlərində konstruktiv işləyib və digər Xəzəryanı ölkələr kimi bu sənədin imzalanmasına öz töhfəsini verib. Prezident İlham Əliyev qeyd edib ki, Xəzəryanı ölkələr arasında yüksək səviyyədə əməkdaşlıq, etimad və qarşılıqlı fəaliyyət mövcuddur. Bu da təhlükəsizliyin və sabitliyin başlıca qarantıdır. Bugün Xəzərdə təhlükəsizlik və sabitlik imzalanan konvensiya ilə müəyyən olunur deyən ölkə başçısı, bunun Xəzəryanı ölkələrin sıx qarşılıqlı fəaliyyəti, iqtisadi, nəqliyyat və xalqların həyat səviyyəsinin yaxşılaşmasına kömək edəcək məsələlərin həlli üçün geniş perspektivlər açdığını bildirib. Davam edirik. Ermənistanın növbəti təxribatı nəticəsində hərbi qulluqçumuz yaralanıb. Müdafiə Nazirliyinin yaydığı məlumata görə Ermənistan Naxçıvan istiqamətində məqsədyönlü şəkildə vəziyyəti gərginləşdirməyə davam edir. Avqustun 12-sində dövlət sərhədinin Naxçıvan Muxtar Respublikası istiqamətində düşmənin atəşkəs rejimini kobud şəkildə pozması nəticəsində hərbi qulluqçumuz Samit İsrafilov yaralanıb. Hərbi qulluqçuya dərhal tibbi yardım göstərilib, onun həyat təhlükəsi yoxdur. Müdafiə Nazirliyi bildirir ki, Azərbaycan-Ermənistan dövlət sərhədində baş verənlərə görə məsuliyyət tam şəkildə Ermənistan hərbi siyasi rəhbərliyinin üzərinə düşür. ARB xəbərə baxırsınız. Türkiyə dolların sürətlə bahalaşmasını önləmək üçün tədbirlər planı hazırlayıb. Banklara dollar satışı və valyuta əməliyyatları üçün müəyyən məhdudiyyətlər tətbiq olunub. Bu arada Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan deyib ki, ölkəsi təzyiqlər qarşısında əyilməyəcək. Erdoğan üstü örtülü yerli sahibkarları da təhdid edib.
Türkiye Prezidenti Recep Tayyip Erdoğan Trabzon'daki çıxışında Amerika Birleşmiş Ştatlarının ölkəsinə qarşı tətbiq etdiyi sanksiya, milli valyutanın dollar qarşısında sürətlə dəyər itirməsi haqqında danışıb. O bildirib ki, Türkiyəni tanısaydılar, diz çökməyəcəyini bilərdilər. Türkiye Prezidenti iş adamlarına da səslənib. Bildirib ki, banklara gedib pulları geri götürmək fikrinə düşməsinlər. Battık, bittik, işi sağlama alalım gibi yollara lütfen tevessül etmeyin. Battık, bittik deyib işinizi ehtiyatlı tutmaq kimi fikrə düşməyin. Əgər belə bir yola əl atsanız, səhv edəcəksiniz. Bu milləti ayaqda tutmaq tək bizim işimiz deyil, iş adamlarının da üzərinə məsuliyyət düşür. Əks təqdirdə biz də BC planlarını tətbiq etmək məcburiyyətinə qalarıq. Bəzi iş adamları mallarını depolarda, bazalarda saxlayırlar, satmırlar. Bu nə deməkdir? Satacaqsan, yoxsa bədəlini ödəyəcəksən. Mən bunu vətənə xəyanət kimi qəbul edirəm. Əgər milli, yerli deyilsənsə, bunun bədəlini ödəyəcəksən. Onun da bədəlini ödəmək durumunda qalırsın. Çünki mən bunu bir ihanəti vətəniyyə olaraq görüyorum. Recep Tayyip Erdoğan, Amerika Birleşmiş Ştatlarına qarşı adekvat cavab atacaqlarını da bildirib. Rusiya dollardan imtina eləyir. Maliyyə naziri Anton Siluanov Rusiya 1 telekanalına verdiyi açıqlamada deyib ki, dolları beynəlxalq ticarətdə təhlükəli bir alətə çevrildiyindən Rusiya Birləşmiş Ştatlarının aktivlərinə investisiya yatırılmasını əhəmiyyətli dərəcədə azaldıb və bundan sonra da azaldacaq. Vaşinqtonun Moskvaya qarşı sanksiyaları səbəbindən Rusiya dollar əvəzinə avro və Çin yuanından istifadəni artıracaq deyən Anton Siluanov ölkədəki Amerika şirkətlərinə sanksiyaların tətbiq edilməyəcəyini vurğulayıb. Neft ticarətində yerli valyutalardan istifadəyə keçmək ehtimalını dəyərləndiririk. Sanksiyaları Amerikaların özünə qarşı çevriləcək deyə Rusiyalı nazir bəyan eləyib. Qeyd eləyək ki, bundan əvvəl Türkiyə prezidenti Recep Tayyip Erdoğan da Türkiyənin Rusiya, Çin, İran və Ukrayna kimi ölkələrlə iki tərəfli ticarətdə ödənişlərin milli valyuta ilə aparılmasının planlaşdırıldığını açıqlayıb. Davam eləyir, Almaniyanın İqtisadiyyat və Enerji Naziri Peter Altmaier, Amerika Birləşmiş Ştatlarının Türkiyə və Çinə qarşı əlavə gömrük rüsumları tətbiq etməsinə sərt reaksiya göstərib. Nazir ticarət müharibəsinin Avropada iş imkanları və iqtisadi artıma mənfi təsir göstərdiyini vurğulayıb. Donald Trump administrasiyasının Türkiyə və Çinə qarşı əlavə gömrük rüsumları tətbiq etməsi haqsızlıqdır. Bu ticarət müharibəsi həm iqtisadi artımı yavaşladır, həm də ortaya qeyri-müəyyənliklər çıxarır. Peter Altmaier belə deyib. Alman nazir Avropanın Amerika Birləşmiş Ştatları qarşısında diz çökməyəcəyini də bildirib. ARB xəbər davam eləyir. Avqustun 9-undan başlayaraq Zaqatalada yağan güclü leysan yağışların törətdiyi fəsadlar aradan qaldırılır. Aidiyyəti qurumlar gücləndirilmiş rejimdə fəaliyyət göstərirlər. Zaqatalada elektrik enerjisinin fasiləsiz verilişi tam bərpa olunub. Sel suları altında qalmış Vöhtala və Höytala kəndləri istisna olmaqla, digər bütün yaşayış məntəqələrində təbii qazın verilməsi istiqamətində yaranan problemlər aradan qaldırılıb. Adı çəkilən kəndlərdə isə bu istiqamətdə işlər davam etdirilir. Bununla yanaşı Zaqatala Suvarma Sistemləri İdarəsi rayon ərazisindən keçən çaylarda və Ucqar kənd çaylarında məcra təmizləmə, bənd qurma işləri aparır. Texnikalar cəlb etməklə selə qarşı mübarizə tədbirləri aparmağa başlamışıq. İdarənin deməli 8 ədəd iri texnikası. Deməli ən çox zərər dəyən yer Muxaçayda işləyir. Muxaçayda sağ sahildə, sol sahildə bu gün işləyir. Yol infrastrukturuna dəyən ziyanın aradan qaldırılması istiqamətində də iş aparılır. Hazırda Danaçı, Aşağı Çardağlar, Yevlax Zaqatala Gürcüstan magistral yolunun Lahıc Bəhmədli ərazisindən keçən hissəsində, eləcə də Azərbaycan prospekti, Nemət Qusayev küçələrinin dağıntı olan hissələrində asfalt örtüyü çəkilir. Sel suları rayon mərkəzinə eləcə də Car, Yuxarı və Aşağı Tala və başqa kəndlərə su ötürən hövzələrə də ciddi ziyan vurub. Nəticədə rayon mərkəzində yaşayan 7000 abonentə və bir neçə kəndə içməli suyun verilişində problemlər yaranıb. Hazırda su hövzələrində təmir bərpa işləri aparılır. Zaqatala şəhər abonentlərinə içməli su maşınlar vasitəsilə daşınır, çatdırılır. Yaxın qısa müddət ərzində hesab edirəm, digər texnikalar da cəlb edilməklə su hövzələrində baş vermiş fəsadları aradan qaldıraraq suyun tam həcmdə Zaqatala şəhərinə ötürülməsi təmin ediləcəkdir.
Qeyd edək ki, ötən həftə sonu şimal-qərb bölgəsində yağan güclü leysan yağışları nəticəsində Zaqatala və Qax rayonlarında ciddi fəsadlar yaranıb. Qaxda sel körpünü aparıb. Zaqatalanın Vöhtala kəndində isə köməksiz qalan 12 ailə Fövqəladə Hallar Nazirliyinin helikopteri vasitəsilə ərazidən təxliyə edilib. Gülgəz Mustafayeva, Vüsalə Cərçiyeva, Bəşir Rəhimov, Zaqatala. Taxıl biçindən sonra sahələrə od vuraraq yandıranlara qarşı mübarizə tədbirləri davam etdirilir. Zaqatala sakinləri məsuliyyətə cəlb ediliblər. Qax rayon hüquq mühafizə orqanları əməkdaşlarının həyata keçirdiyi əməliyyat tədbirləri nəticəsində Zaqatala sakinləri 26 yaşlı Emil Şəkərov və 23 yaşlı Murad Qardaşov saxlanılıb. Saxlanılan şəxslər ibtidai araşdırmalar zamanı Qaxa istirahətə gəldiklərini bildiriblər. Taxıl zəmilərinin yandırılmasının zərərli olmasından bixəbər olduqlarını deyən sakinlər əməllərindən peşman olduqlarını söyləyiblər. Biz görmüşük ki, yəni əkin sahəsi əkin biçindən sonra yanılır, yəni yanğın tədbirlər xeyir deyə yandırırlar da, biz elə görmüşük. İndi biz gördük ki, xeyir deyil, daha da bizim ziyanımızdadır. Yəni, təbiət qorumu yandırmışıq ona görə. Yəni, əməlimizdən peşmanıq. Faktla bağlı araşdırmalar davam etdirilir. Qeyd edək ki, İnzibati Xətalar Məcəlləsinə əsasən, əkin sahələrinin yandırılmasına görə fiziki şəxsləri 400 manatdan 600 manata qədər, vəzifəli şəxsləri 1500 manatdan 2000 manata qədər, hüquqi şəxsləri isə 5000 manatdan 6000 manata qədər cərimə cəzası gözləyir. Gülgəz Mustafayeva, Mübariz Məmmədov, Qax. Davam edirik, çünki yeni xəbərlərimiz var. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin əhaliyə göstərdiyi 126-dan artıq xidmət artıq dost mərkəzləri icra eləyəcəklər. Dayanıqlı və Operativ Sosial Təminat Agentliyinə əlillik dərəcəsi, sosial təminat, məşğulluqla bağlı və digər həssas əhali kateqoriyasına daxil olan insanlar müraciət edə biləcəklər. Məqsəd vətəndaşlara yüksək keyfiyyətli xidmət göstərmək, şəffaflığı artırmaq, elektron xidmətlərə keçidi sürətləndirmək, ən əsası isə süründürməçilik hallarının qarşısını almaqdır. Hal-hazırda işçi qrup fəaliyyət göstərir və dost agentinin fəaliyyətə başlaması, dost mərkəzinin, ilk dost mərkəzinin açılması ilə bağlı artıq yol xəritəsi hazırdır. Hesab edirik ki, gələn ay artıq pilot rayon seçiləcək və ilin sonunda ilk dost mərkəzi istifadəyə veriləcək. Məlumat üçün bildirmək istəyirik ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Sosial Müdafiə və Sosial Təminat, Əmək və Məşğulluq sahələrində və bu sahədən, bu qəbildən olan xidmət sahələrində böyük bir spektrini, təxminən 100-dən artıq xidməti 5 milyon əhaliyə təqdim edir və 5 milyon insan bu xidmətlərdən yararlanır. Ali təhsil müəssisələrinə qəbul olmaq üçün ixtisas seçiminin son günüdür. Bakalavriyat səviyyəsinə qəbul olmaq üçün ixtisas seçimi iyulun 30-unda başlayıb və bu gün saat 23:59-a dək davam edəcək. Dövlət İmtahan Mərkəzi abituriyentlərə qeyd olunan vaxta qədər öz seçimlərini dəqiqləşdirməyi və ixtisas seçimi edib ərizələrini təsdiq etməyi tövsiyə edir. Əks təqdirdə onlar müsabiqədə iştirak eləyə bilməyəcəklər. Bakı-Sumqayıt-Bakı marşrutu üzrə hərəkət eləyən elektrik qatarlarından istifadə eləyən sərnişinlər üçün şad xəbərimiz var. Bugündən etibarən həmin qatarlara bilet satışı sistemi ilə yanaşı elektron plastik ödəniş kartları tətbiq edilir. Yeni ödəniş sistemində sərnişin elektron gediş kartı alacaq, balansı artıracaq və istifadə elədikcə məsafəyə uyğun olaraq vəsait kartın balansından silinəcək. Başqa sözlə, hər dəfə kasadan bilet almağa ehtiyac olmayacaq. Bir plastik kart bir sərnişin üçün nəzərdə tutulub. Elektron plastik ödəniş kartları Bakı sərnişin, Biləcəri, Xırdalan, Sumqayıt stansiyalarının bilet kassalarında əldə olunacaq. Birləşmiş Ştatların geniş auditoriyaya malik olan John Batchelor Show radioverilişinin aparıcısı John Batchelor Azərbaycana səfəri zamanı ölkəmizlə bağlı silsilə reportajlar hazırlayıb. Radioverilişin reportajlarından biri də möcüzəli və şəfa verici Naftalan neftinə həsr edilib. Radioverilişdə Naftalan şəhərinin müalicə turizmi sayəsində geniş təcrübəsi, o cümlədən dünyada bənzərsiz xüsusi növ neftlə müalicə üsulları barədə məlumat verilir. Məşhur aparıcı qeyd edib ki, müalicəvi xəstələrə malik bu neft Naftalan nefti kimi məşhurdur. Qeyd eləyək ki, məşhur aparıcı bir müddət əvvəl Azərbaycanda səfərdə olub, səfər çərçivəsində o ilk dəfə olaraq ardıcıl sürətdə Azərbaycan haqqında 7 müxtəlif veriliş hazırlayıb. Belə, bu dəfəki buraxılışda çatdıracaqlarımız bunlardan ibarət idi. Bir də ölkədən ən son xəbərlərlə saat 15:30-da qarşınızda olacaq. İzləməyi unutmayın. Ümumiyyətlə, ARB-yə sadiq qalın, çünki elə az sonra həmkarım Zülfiyyət Elman qızının təqdimatında hadisəni izləyəcəksiniz.